aydın olsun dəyərli izləyicilər. Topçu ixtiyarınızdadır. Bələdçiniz mənim, Nihat Ağasun. Bu dəfə Avroliqada danışacağıq və bu mövzuda bizimlə birgə müzakirələr aparmaq üçün studiyamızda qonaqdır var. Qonağımız Futbol 11 az saatinin əməkdaşı Emin Səfərovdur. Emin, xoş gəlmişsən. Xoş gəldik. İlk öncə Qəbələ ilə rəqib arasında gedən oyundan və bu oyundan sən ümumiyyətlə nə gözləyirdin və gözlədiklərini oyunda görə bildin. Əvvəlcə təşəkkür edirəm, Nihat, bu verişə dəvət etdiyiniz üçün xeyirli uğurlu olsun inşallah. Qəbələ ilə Sintetin oyuna gəldikdə isə təbii ki, qələbə gözləyirdik. Minimum halda neçəyə, belə deyək, heçsə ümid edirdim. Təəssüflər olsun ki, bu baş vermədi. Meydandakı oyuna baxandıcan artıq komandaların ilk dəqiqələrdən güclərində ki, fərqlər hiss olunurdu. Sintetiyyən, belə deyək, ilk dəqiqələrdə hücumlar aralaxılmışdı. Komanda bu təzyiqin altında çox, belə deyək, çox güc göstərə bilmədi. Bundan başqa, komanda artıq yavaş-yavaş özünə gəlməyə başlayandan sonra rəqib qarşısında qapısı önündə təhlükəli anlar yaşatmağa başladı və bu da 39-cu dəqiqədə öz sözünü dedi. Ruslan Qurbanov zərbə meditasının önündə yerindən qarşıdan istifadə edərək başla topu boş qapıya göndərdi. Ancaq təəssüflər olsun ki, İspan hakim Carlos Del Cerro Grande'nin idarəçiliyi bizim əleyhimiz oldu. Olmayan belə deyək, cərməni təyin etməklə ikisədəki belə deyək, hesabı müəyyənləşdirir. Sintetin bu məhz bu cərmə zərbəsindən sonra yaxşı istifadə edərək düzdür. Burada Bezatoskun da belə ona yaraşmayan səhvi oldu və bu səhvdən sonra hesab tabuladakı birlər bərabərləşdi. Buna qədər isə artıq bir qarşıq İspan hakimin belə deyək, İspan hakimin qərarlarına etiraz etdiyi üçün tribunaya göndərilmişdi. Əgər İspaniyadan olan belə futbol, böyük bir futbol ölkəsindən olan hakim belə bir səhvlər edirsə, hər halda biz Azərbaycanlı referlərə şükür etməliyik. İkinci hissədə isə artıq, belə deyək, komandalar qələbələ, təbii ki, qələbə qazanmaq istəyirdi. Ancaq bu qələbə Sintetik üçün daha vacib idi və komandaların gücü ilə ikinci hissədə də öz sözünü dedi. Sintetin irəli atılaraq düzdür, ikinci qolda onlara hədiyə etmiş oldu. Rəşad Sadıqovun hücuma çıxan anda topu rəqib futbolçuya hədiyə etməsi və onun bir ötürüşlə, qapıcı ilə Sintetin futbolçuya üzvə-üz qalması bəli, hesabı Sintetin fransızlarının xeyrinə dəyişdi. Bundan sonra edilən cəhdlər isə boşuna çıxdı. Təəssüflər olsun ki, ehtiyat oyunçuları skamyasına baxarkən gördük, həm biz də gördük, həm də qeyri-qarşı da gördük ki, oyunun gedişatına müsbət müdaxilə etməsi üçün yetərli heyət yox. Yəni, kasad idi. Bəli, kasad idi. Kasad idi və bunun nəticəsində kimdə Qəbələ, belə deyək, qrupda 4-cü məlumiyyətlə üzləşdi. Bu oyundan öncə xalqın Qəbələdən gözləntisi minimum bir xal idi. Ona görə ki, Qəbələ keçirdiyi oyunların heç birində rəqiblərindən xal ala bilməyib. Nəinki qələbiyə, belə deyək, heç-heçiyə belə həsrət idi. Azərbaycan futbol ictimaiyyəti Qəbələnin qalib gələcəyinə belə inanırdı. Haradasa sosial şəbəkələrdə, idman saytlarında, televiziyalarda səslənilən fikirlərə nəzərən onu deyirəm ki, Qəbələdən qələbə gözləyənlərin sayı haradasa ümumi futbol adamlarının 80%-ini təşkil edirdi. Biz isə bir xaldan da olduq. Bu xalın əldən çıxmasına səbəb olan əsas amilləri sadalaya bilərsən, hansı var edəsən? Ümumiyyətlə, gəlin bir qədər əvvələ qaydaq. Mövsüm başa çatandan sonra komandanın büdcəsi iki dəfə azaldıldı və bundan sonra kifayət qədər ciddi məbləğlər alan maaş alan futbolçular göndərildi. Bundan sonra əvvəlcə heyətdən bir neçə futbolçu heyətə cəlb edildi və həmin andan sonra Qəbələnin heç Avropa Liqasında bir və yaxud iki təsnifat mərhələsini keçirdiyinə ümid edənlər də sayı o qədər çox edir. Buna baxmayaraq, komandada baş məhsini Roman Qırqarçıqın işi öz sözünü dedi və bunun nəticəsində, amma bundan başqa edilən transferlərin, yerində olan transferləri qeyd etmək olar. Səncə Qəbələnin ümumiyyətlə indiki heyəti, tarixənin ən güclü heyətidir? Ötən ilki
Heyətə baxarkən bəli. Nəyə görə deyirəm? Çünki vaxtı ikən Qəbələdə hətta yarım milyon afrolar, maraflar miqdarində maaş alan futbolçular vardı. Ancaq indiki futbolçular belə deyək də, məsələn, Bakari də bu Fransadan 45 min avroya transfer edilib. Müqayisə edəndə futbolçuna, Ebesilio ilə, Leonardo ilə və digərlərə, Alexey Kaynar, Maratizman vardı. Bəli, onlarla müqayisə edəndə baxırıq ki, kiçik büdcə ilə də yaxşı heyət formalaşdırma olar. Ancaq heyət Qarabağda olduğu kimi ikinci əvəzcə eyni mövqeyə, yəni ən azı iki rəqabətli futbolçu olmalıdır. Məsələn, Azərbaycanlı futbolçuların da dünki qarşılaşmada səviyyəsi öz sözündədir. Məsələn, mən inanmıram ki, Rəşad Eyyubov nə baxsa ağına gətirir ki, Avropa Liqasının qrup mərhələsində oynayacaq. Və yaxud buna baxar, bundan başqa komandanın ehtiyat oyunçuları komandasına baxsan, Ürfan Abbasovdur, Elvin Cavanovdur, Asif Məmmədovdur. Başqa, yəni, Nika Kvekirskir zədəli idi, buna görə tam 90 dəqiqə oynayacaq gücdə deyildi. Peter Franis'də artıq qəbələyə nə üçün gəldiyini heç özü də bilmir. Bu, həmin futbolçunun belə deyək ki, Asif Məmmədovdan fərqi hiss olmayacaqsa, onun qəbələdən nə işi var, bu üçün artıq müzakirə mövzusudur. Belə məqamda isə, əgər komanda əvvəlcə heyətində və üzrəm, ehtiyat oyunçular skamyasında oyunun gedişatına müsbət məqamda təsir edəcək futbolçular yoxdursa, ona görə də uğur bir qədər daha çox özünü gözlətirəcək. Düşünürəm ki, bir qarçıq da artıq bu məsələnin vacibliyini qeyd edir. Düşünürəm ki, heyət ən azı növbəti mövsüm, əgər artıq Qəbələ çempionluğu oynayır, minimum halda Avropa Liqasına vəsiqə qazanacaq. Düşünürəm ki, növbəti mövsümdə bu heyət, bu məsələyə ciddi yanaşmaq lazımdır. Heyət gücləndirildikdən sonra artıq uğur gözləmək lazımdır. Belə olmayacağı halda təbii ki, üzüntülər də olacaq. Amma indiki durumda Qəbələnin qrup mərhələsinə qədər gəlməsi özü bir yaxşı, belə uğurlu bir nəticə hesab etmək olar. Buna görə də komandanın məğlubiyyəti, 4 oyunda məğlubiyyəti azarkeşlər bir o qədər də məyus etmək. Belə də, play-off mərhələsinin Sloveniya mayıqoru ilə səfər oyunda nəzərə alsaq, Qəbələ artıq Liqada keçirdiyi son 5 oyunda xala əsrətdir. Bəs necə düşünürsən? Qriqarçıq hər hansı bir sürprizə əl atmışdı mı? Birini mən Teo X-in dayaq yarım müdafiəçisi mövqeyində meydana çıxmasını deyərdim. Bəs digərləri, nəsə səni, şəxsən səni, sənin timsalında ölkə futbol ictimaiyyətini, belə deyək, mətbuat nümayəndələrini nə iləsə təəccübləndirməyə bacarmışdı mı? Məsələn, mən gözləyirəm, Asif Məmmədov 2 dəqiqələrdən meydanda olsun, ancaq Asif Məmmədov, Rəşad Eyyubovdan son vaxtlarda daha sürətli, daha dinamik oynamasına baxmayaraq Qriqarçıq Rəşad Eyyubova üstünlük vermişdi. Əslində, heyət yetərsizliyi onu məcbur edir belə dəyişiklər etməyə. Məsələn, səfərdə keçilən oyunda Ricardino daha yarım nəfəsi mövqeyində çıxış edirdi. Çünki həmin oyunlarında Rəşad Sadıqov var idi, Nika Kvekirskir var idi və bu da məcburiyyətlə irəli gələn adımlar idi. Sonra 2 oyun qalıb, son 2 turda nələrin başı, təbii ki, qrupdan çıxmaq möcüzəyə bərabərdir. Ancaq Qriqarçıq da bildiyi kimi bu ancaq yaxşı bir təcrübə olacaq. Hələ də Qriqarçıq deyir ki, biz öyrənməliyik. Qəbələ üçün nəyin bitdiyini, nəyin başladığını ayırd etmək çətindir. Çünki Qəbələ bu qrupdan çıxacaq bir komanda deyildi və onu əvvəlcədən də nəyin ki... Hər halda rəqiblər də güclüdür. Yəni, Belçika, Fransa, Almanya kimi ölkələrin komandaları idi. Qarabağa nisbətən, belə deyək də, 5-5-də yer alan ən azı Fransa var idi, Almanya komandaları var idi orada. Güclər fərqi də göz önündədir. Bu heyətlə, yəni bu heyətlə onlara başa-baş mübarizə aparmaq çox çətin idi. Amma ona nəzər alır ki, həyəcanlı azərkeşlərə, həyəcanlı anlar yaşada bildirlər. Məsələn, Mayıs-Nor oyunda 1-0 geri olarkən 2 top vuraraq önə keçdilər, ancaq sonunda məğlubiyyət qaçılmaz oldu. Bundan başqa ötən günkü oyunda Qəbələ yeni hesab açdı. Ümumiyyətlə, cari Avropa Kubok mövsümündə keçirdiyi son 6 oyunun hamısında, yəni ev oyunun hamısında qol vuraraq azərkeşlərə həyəcanlı anlar yaşada bilib. Görək, sonrasını yapacaq. Nə gözləmək olar qalan oyunlarda Qəbələdən? Yəni, Qəbələnin real potensialı və mövcud durum
Qəbələ azarkeşlərinin, ümumiyyətlə Azərbaycanlı futbol sevərlərə nəyə ümid etməyə imkan verir? Növbəti oyunda Qəbələnin artıq 2 oyunu qalıb. Səfərdə Maysman evdə isə Dolmaz keçilərinin Anderlecht-la oynayacaq. Anderlecht qrupdan çıxmağa qarantiliyi vardı. Belə olan halda isə komand Bakıya belə deyək də turist kimi gələcəklər və nəticədə Qəbələ azarkeşləri qələbəyə sevindirməyə çox yaxın olacaq. Təbii ki, bundan maksimum şəkildə istifadə eləmək lazımdır. Bununla başqa nəzərə almaq lazımdır ki, hər qələbə və yaxud hər qeyd alınan heçsə özü də bir pul deməkdir. Yəni, müəyyən bir miqdərdə komandanın büdcəsinə köməkdir. Düşünürəm ki, səfərdə maaşına keçirilən olan çox çətin olacaq. Heçsə bizim üçün yaxşı nəticə hesab ediləcək. Ancaq sonuncu oyunda Anderlecht-lə Qələbəyə ümid edən azarkeşlər Anderlecht-lə oyunu gözləsələr daha məntiqə uyğun olar. Çünki Mainz istənilən halda Almanya təmsilçisidir, amma bizim ortaya şərikli atdığımız məntiqə bir dənə əlavə var. Çünki Anderlecht Mainz oyununun gedişatını və orada qeydə alınan hesabı görəndə Anderlecht-in nə dərəcədə təhlükəli rəqib olduğu ortaya çıxır. Amma bir məsələ də var ki, Anderlecht heç vaxt Bakıdan qələbə ilə ayrılmayıb. Ümumiyyətlə, Belçika klubları heç vaxt Azərbaycanda qələbə qazanmışdı. Yəni, Neftçi Anderlecht üzərində qələbə qazanmışdı. Təbii ki, Germinal üzərində daha öncə Inter Tito klubu. Sonuncu olaraq Qarabağ Anderlecht-i Dissard Alma ilə qol sayəsində başa-aşağı yola salmışdı. İnanırıq ki, bu statistika qələbə ilə onunla davam edəcək. Statistika haqqında Sir Alex Ferguson'un çox gözəl bir sözü var. Deyir ki, statistika qısa ətək kimidir. Çox şeyi göstərir, hər şeyi yox. Amma əsas olan nəticədir. Yəni, düz, statistika bir o qədər önəmli deyil. Statistika ancaq tarixdə qalan bir nəzəriyyədir. Ancaq əsas olan qələbədir. Yəni, qələbə isə statistikadan daha önəmlidir. Qəbələ haqda əslində çox danışa bilərik. Sadəcə olaraq bizim ortaya çıxartmaq istədiyimiz bir neçə həqiqət var. Səncə bu fərdi səhvlər nə ilə bağlıdır? Məsəl üçün, Saint-Étienne-lə səfər maçında avtogolla məğlub olandan sonra Bezatosun kimi təcrübəli qapçıdan kobud bir uşaq səhvi, ardından da Rəşad Sadiqovun komandanı belə önəmli maçlarda arxasınca daşımağa məhkum kapitanın belə bir səhvdir. Əslində, Bezatosun Azərbaycana gələndə səhvləri, çox ciddi səhvləri vardı. Məsələn, Simonla Kubok oyununda bu səhvləri özünü bir üzə vermişdi. Ancaq tədricən Bezatosun özünə gəldi, təcrübəsi öz sözünü dedi və fikrimcə Azərbaycanda iki ən güclü qapıçısı var. Təli birinci Bezatosun, mənim şəxsi fikrimə görə Bezatosun Qarabağın qapıçısı şey istəndə daha üstün qol qalçıb verdi. Ötən mövsümə nəzər yetirsək, görərik ki, Bezatosunun komandanın Avropa Ligasının qrup mərhələsinə qədər ki, yolunda çox böyük, belə deyilər, böyük imzası olub, uğur olub. Bezatosunun çox elə bir anında komandasını, məsələn, Bakıda keçirən Panathinaikosla onda, xatırlayıram, 45-ci ilk sənin 45 sonuncu dəqiqəsində komandasını real qol vəziyyətindən xilas eləmişdi və ondan sonraki oyunlarda eyni senaryo davam eləmişdi. Maribor'la səfər oyunu nəzərə yetirsək, görərik ki, Bezatosunu Qəbələnin 50% deməkdir. Məncə, bütün bunları nəzərə alaraq onu bağışlamaq olar. Və təbii ki, o özü də istəmədi belə bir səhvə yol versin. Ancaq Rəşad Sadiqova gəldi, yəni eyni sözləri Rəşad Sadiqova üçün deyə bilmərəm. Çünki Zirədədən qayıtdıqdan sonra Neftçi ilə oyuna baxdıq və gördük ki, Rəşad əvvəlki Zirədədən sonra daha yaxşı çıxış edir, yaxşı bərq olunub, yaxşı çıxış edir. Ancaq nəzərə almaqlar ki, Saint-Étienne hara, Neftçi hara, yəni bunu nəzərə almaq lazımdır. Komanda dünənki oyuna baxdıqda görür ki, həqiqətən də ötürmələrdə səhvə yol verir. Fikrimcə, Rəşad artıq əvvəlki Rəşad Sadiqov deyil. Yaş öz sözüm deyil və bu da dünənki oyunda özünü göstərdi. Qəbələnin problemləri fikrimcə bir yox, bir neçədir. Onlardan biri də ki, yalnız heyətli yox, artıq komandada belə deyək, müəyyən bir ruh düşkünlüyü hiss olunur. Sanki davamlı
məğlubiyyətlər komandanın özünə inamını sıradan çıxardı. Ümumiyyətlə, biz necədir? Avropa Liqası elə bir yarışdır ki, ilk iki turda qeydə alınacaq məğlubiyyət artıq bəri başdan nəticəsi, qrupun taliyyəni müəyyənləşdirir. Məsələn, Qarabağ başladı, bir heçəsə ilə başladı, ardınca düzdür, Fiorentina hələ qədər güclü, öz gücünü, öz şəhərini... Qarabağ haqda belə deyək, keçid edir, Qarabağ burada. Bəni sözlə verilişimizi, belə deyək də, xəyali olaraq iki hissiyə ayırmışıq bugün, Qəbələ və Qarabağ haqda. Öncə belə bir xalq deyimi də var ki, bir xəbər gətirəndə deyilər, öncə bəd xəbərdir, şadı soğuraya saxlar. Dəyərli izləyicilər, təbii ki, Qəbələdən sonra meydana Salonikidə Qarabağ çıxdı və PAOK üzərində möhtəşəm qələbə ilə Azərbaycanın ən yeni tarixinin ilk hərflərini yazdı. Emin, necə fikirləşirsən, Qarabağdan belə bir qələbə gözləyirdikmi? Hamılıqla. İstənilən halda belə deyək, inanın sonsuz idi. Şəxsən mənim fikrimə qaldıqda bundan öncəki bir gelişə qatılmışdı. Orada da mən qələbə, ən azından minimal hesablı qələbəyə ümid etdiyimi söyləmişdim. Təbii ki, heç də bizim üçün yaxşı nəticə hesab olunurdu. İstədiyimiz yarədə yetirdi pərvərdikar. Qarabağ ilk oyundan, laf birinci oyuna gəldikdə Slovanla Bakıda keçirilən oyunda heç qeydə alınan heç etsə, sonra Fiorentinanın böyük hesablı məğlubiyyətdən sonra komandanın öz əlaqəçiləri önündə PAOK-u 2-0 hesabla məğlub etdi və bu qələbə komandanın qrupdakı vəziyyətini bir qədər yaxşılaşdırdı və ardınca səfərdə keçirilən oyunda mütləq halla ayrılmaq lazım idi ki, Qarabağ da bunun öhdəsindən gələ bildi. Heç etsə, istənilən halda komanda üçün bəyat da qeyd etdiyim kimi, yəni pis nəticə hesab edilməyəcəkdi. Komanda istəyir Rəşad Sadıqov olsun, istəyir Qurban Qurbanov olsun, komanda baş məclisi, uğurların memarı, heç-heçə ilə kifayətlənir. İstəyir komandanın baş məclisi Qurban Qurbanov istəyir Rəşad Sadıqov oyundan sonra keçirilən mətbuat konferansında da öz fikirlərini bildiriblər və əsas odur ki, qorunan 7 xalını qazanmaq nə qədər çətin edilsə, bundan maksimum şəkildə istifadə etmək bir o qədər çətin olacaq. Sonda qarşıda bizi 2-10 gözləyir. Səfərdə Slovanla, daha sonra isə Azərbaycan keçirilmiş önündə Fiorentina qəbul edəcək və fikrimcə bu dəfəki oyunda qrupun taliyinə böyük ölçüdə aydınlıq gəlməlidir. Ən azından biz Qarabağdan bir xal qazanacağına ümid edirik. Çünki amma onu nəzərə almaq lazım ki, Slovan çətin komandadır, fikrimcə. Ümumiyyətlə, oyun tərzinə görə mənim fikrimdir ki, tək mənim yox, yəni ki, Qarabağın baş məşqçisi Qurban Qurbanov da məhz PAOK-la oyundan sonra verdiyi açıqlamada qeyd elədi ki, Slovan oyun tərzinə görə Qarabağla üzv gəlməyə uyğun rəqib deyil. Baxmayaraq ki, qrupda keçirdiyi 4 oyundan sonra cəmi bir xalı var, amma buna baxmayaraq, onlar da sonuncu ümumiyyətlə istifadə etməyə çalışacaq. Necədir, evdə Qarabağı məğlub etsələr, daha sonra səfərdə PAOK-la oyun var və həmin oyunla qələbə ilə ayrılmaq Slovan üçün bir o qədər çətin olmamalıdır. Çünki nəzərə alaq ki, Qarabağın Çexiya klublarının oyunda qələbəsi yoxdur, son onlar orada yoxdur. Amma mənim fikrimcə, Qarabağ Slovan daha doğrusu Viktoriyadan daha çətinə girdi, baxmayaraq ki, biz olanla Bakıda bərabərə qalmışdı və Niyə çətindir? Çünki ona görə ki, komandaların oyuna bir-birinə uyğun gəlmir. Məsələn, Slovan gördük ki, yaranan ilk səhvlərdən, belə deyək, bunu başlayan kişisindən oyunu da gördük, yaranan ilk səhvlərdən maksimum şəkildə istifadə etməyə çalışır. Bu təəssüf ki, Qarabağ müdafiəsində olan problemlər var, bu reallıqdır. Bunu biz keçirilən oyunlarda da görmüşük, yəni Bakıda keçirilən oyunda da belə Elbi Yusəlin, Fiorentina qəhrəmanlığına söhbət edə bilərik. Görək indi səfərdə keçirilən oyunda hansı nəticə qeyd alıb, burada hamı səbirsizlə gözləyir. Ümumiyyətlə, Qarabağın oyununda, yəni Qarabağ gözlədiyimiz futbolunu sərgilədir. Hər halda Qurban Qurbanov taktiki ciddiyyəşliyə lüzum duymamışdı. Qurban Qurbanovun etdiyi bir neçə kosmetik dəyişikliklər hamısı fərdi yönləri. Və oyuna buraxdığı Michelin qələbə qolunun vurması, belə deyək ki, baş məşqçiyə, baş məşqçi adına daha xoş bir görüntüdür. Bu haqda fikirlərdir.
Ümumiyyətlə, belə deyək də, qələbə hər kəsindir, məğlubiyyət isə yetindir. Onun hamısı, yəni hər zaman baş məhcə öz üzərinə götürür. Qurban Qurbanovu Elvin Yunusarı ilə etdiyi dəyişikliklərdən sonra, Viktoriya oyundan sonra çox tənqid olunmuşdu. Amma dünənki oyunda mən elə gəl artıq Qurban Qurbanovu hər kəs qəhrəman elan eləyir. Əvvəlki onlara nisbətən baxardıqcan bu dəfə görürük ki, son iki oyunda Reynaldo yoxdur əsas heyətdə, yəni meydana strategiyadan çıxmır. Onun yerində isə rəqabətdə qalib gələn Endilov onu hücumun ön xəttində oynadır. Mikel... Bizərin sivri ucunda, belə deyək. Qarabağ adətən 4-3-3 taktiki düzümü ilə mübarizə aparır, hansı ki, komanda müdafiə olunanda ən azı 6-7 nəfərlə geri qayıtmağa bacarırlar, hücumda isə çoxalmağa imkan verir. Bu Qarabağın, belə deyək ki, ana xəttidir. Öz tərzinə sadiq qalaraq PAOK-a qalib gəlməsi bir daha onun göstəricisidir ki, yəni artıq Qarabağın sərgilədiyi Avropa futbolu Avropa səhnəsində effekt verməkdədir və irəli addımlamaqdadır. Məncə də dünən... Deyə bilərik mi? Təbii ki, fikrimcə Qarabağ dünən mövsümdə ən yaxşı oyun oynadı. Ağıllı, eyni zamanda da istəkli ilk dəqiqələrdən ehtiyatlı oyun üstünlük vermək və rəqibi əks hücumları zamanı yaxalayıb və cəzalandırmaq. Bundan başqa Endilovu Reynaldo rəqabətə gəldikdə isə fikrimcə Endilovu isə Fiorentina səhvəli keçən oyunda meydana daxil oldu və girən kimdə öz sözünü dedi. Yaxşı bir baxımda bir qolundan yadda qaldı. Süvi Reynaldon isə son oyunlarda dünəndə hətta belə bir real qol episodu var idi. Zuru əlinə düşən fürsətlərdən istifadə edə bilməməsi Reynaldonu ehtiyat oyuncuları skamyasına atır. İstənilən halda rəqabət varsa orada inkişaf olacaq. Fikrimcə Reynaldo da bu rəqabətdən yaxşı şəkildə istifadə etməlidir. Qarabağlı ümumiyyətlə, indidən təbrik edənlərə nə demək olar? Yəni, Qarabağ artıq 16-da bir finalın qapısını belə deyək. Döymüş kimidir, amma Qarabağın 16-da bir finala vəsiqə qazandığını söyləyənlər bir qədər tələsindir. Əlbəttə ki, tələsindir. İstənilən halda komanda düzdür. 7 xal bizim üçün çox gözəl nəticədir. İndiyə ki, Azərbaycan klubu 2 qələbəsi yox idi. Tələsmək lazım deyil, komanda bundan arxanlaşa bilər. Arxanlaşmaq deməzdim. İstənilən halda motivasiyonu qorula bilər. Komanda ciddi təzyiq altında olacaq. Sadəcə olaraq biz bir dəstək olmalıyıq, amma təzyiq etməli deyilik. Çünki bu təzyiq bizə və komandaya çox baxa baş edə bilər. İlk dəfə 16-da bir finalın astanasındayıq. Qapını döyüksüz də qeyd etdiyim ki, qapını döyməyə çalışırıq. Amma biz elə etməliyik ki, komanda üzərində ciddi təzyiq olmasın. Bu barədə də sözsüz ki, Qurban futbolçularla söhbət aparacaq, arxanlaşmamalara çağıracaq onları ki, onsuz da bu məsələdə Qurban artıq mütəxəssisdir, komandanın özü də dediyi kimi psixologudur. Fikrimcə, hər şeyə səfərdə keçirəcək ağır sloganın oyundan sonra aydınlıq verəcək və bu oyunun, öncə bir daha qeyd edirəm, komandanın təzyiq altına saxlamaq doğru olmaz. Ümumiyyətlə, Qarabağa deyilərdir ki, bəzən Qarabağ haqqında danışarkən futbol müstəvisindən kənara çıxmalar daha çox olur və bu da təbii qarşılanmalıdır. Salonikidəki oyunda ən önəmli məqamlardan biri də stadiona gətirilən erməni bayrağı idi. Hansı ki, biz bunu Yunanistan və Yunan kipli ilə Azərbaycan klubları arasında olan oyunlarda dəfələrlə görmüşük. Sizcə layiqlı cavabını ala bildirməyəm? Qələbə hər nə qədər vacib idisə, meydan, stadionda, tribunada öz bayrağı ilə təxribat törətməyə çalışan erməni, bir erməni də olsa onu məyus etmək bir o qədər vacib idi. İstənilən halda buna görə istər Qurbanova, istərsə də onun futbolsundan alqış ki, fərqi yoxdur, dünyanın arasında olur olsun, təbii ki, bir erməni məyus etmək çox önəmli bir məsələdir. Ümumiyyətlə, bəziləri yox, futbolun ana deyimlərindən biridir ki, güya futbol siyasətdən tam uzaqdır, mən bu fikirlə qətir razı deyiləm. Futbol ən ağıllı, ən gözəl siyasi vasitədir. Yəni, bir məşvərət məclisində siyasətçilərin toplaşdığı bir damın altında həll eləyə bilmədiyin məsələni belə futbol siyasəti ilə həyata keçə bilirsən. Məsəl üçün, Qarabağ bugün Avropada oynayırsa, Qarabağın adı Qarabağ, Ağdam, Azərbaycan yazılırsa,
Bunun özü çox böyük təbliğat vasitəsidir. Ən azından bir misal, başqa bir misal gətirmək olar. Məsələn, Türkiyə-Rusiya münasibətləri, Türkiyə-Rusiya milli komandasına keçirilən yoldaşlıq görüşündə öz həllini tapdı. Təbii ki, Qarabağın adı bizim üçün, Qarabağ təhsil bizim üçün futbol klubu deyil, Qarabağ bizim üçün mənəvi dəyərdir. Bu mənəvi dəyər bizim üçün çox önəmli bir məsələdir. Fikrimcə, bundan 2 mövsüm öncə də Qarabağ siyasətinin qurbanı oldu. Məsələn, Miroslav Zelenka məsələsini qeyd edilir, Şəfiyyəl hakim Milan İnter ilə oyunda qeydə, qaydalar çərçivəsində qurban qolu qeydə almadı. Bilmək olmaz indi bundan sonra nələr olacaq, amma inşallah ki, bizim növbəti yeni İtaliya təmsilçisi, yeni son tur. Yeni son tur və inanmaq istəyirik ki, bu dəfə bizim qarşımızda növbəti bir Zelenka çıxmayacaq. Hər halda Qarabağın, belə deyək, vaxt bizim aydın məsələ ki, bugünkü gündə Qarabağın təbliğatı üçün dövlət nə qədər vəsait xərcləyir, hətta Xocalı faciəsinin Amerikada təbliği üçün milyonlar sərf edir, amma bu milyonlar, milyonlar da olmasa belə, belə Qarabağ adını yaşadırsa, Qarabağa istər qurbuna, istərsə onun rəhbərinə, istərsə futbolsuna, azərkeşlərinə belə təşəkkür düşür. Yəni, bu qələbə özün də sosial şəbəkələrdə çox aktiv insanlardan bilirsən. Necə istəyirsən, bu qələbə kütləviləşməni, ölkədə futbola olan sevginin böyüməsini təmin edə bilirmi? Şərait yaradır mı? Belə qələbədir. Tam təmin etməsə də, istənilən halda qazanılan olur çağırış mesajıdır. Məsələn, vaxtilə ötən mövsümə nəzər edilməyə görür ki, Qarabağ olubar var, Qarabağ artı 3 mövsüm belə deyək, çempion olur, Qarabağ Avropa Ligasında uğurlu nəticələr göstərir, Qarabağ evdə belə Sentik və Tottenhamla başa-baş mübarizə aparır, Anderlecht də evdə məğlub edir, ancaq Premier Liqa oyunlarında belə deyək, 400-500 maksimum, 1000-1500 alakişin önündə oynayır. Bu fikrimcə komandanın oyunda, Avrokubok oyununda alakeşlərinin stadiona gəlməsi həm komandanın öz oyunudur, həm də ki, Qarabağ adıdır. Fikrimcə, bu məsələdə komandanın adı özü belədir, yaxşı bir vasitədir ki, alakeşləri stadiona cəlb edə bilir. Futbol haqda saatlarla yox, günlərlə danışsan da vaxtın necə getdiyini hiss eləmirsən. Çox təəssüf ki, bizə ayrılan vaxt burada başa çatır. Gələn verilişlərimizdə Qarabağın, eləcə də Qəbələnin, eləcə də Azərbaycan millisinin və ölkənin ölkə sərhədlərindən kənarda, el diliylə desək, Biləcərdən o tərəfdə, təmsil edən komandaların uğurlarından danışacaq. Sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın, tanrım anlayın.